sabuntuda süpürgəsi işləyirəm. Süpürgəsi işləyirəm, qardaşım, mən neçə aydır maaş almıram, 2-3-cü aydır maaş alım, almıram, kirayə qalıram. Uşaqlarımı dolandıra bilmirəm. Uşaqlar məktəbə gedirlər, bax, and olsun Allaha, gedin, çəkin, baxın. Hər qüsurlarını yığıram, uşaqlarımı bir dəftər rüzgə alın, sağ olsunlar. Bir ikisi gətirib bir dəftər rüzgə alıb verib uşaqlara. Qalmışam idi çıxılmaz vəziyyətdə, bilmirəm uşaqlarımı nə ilə dolandıram. Məktəb bir yandan, balalarım burada evdə, mən işləyirəm, yenə işləməsəydim cəhənnəmə. Balalarım qalıb indi ad susun, xala deyəndim, bombulu boşdur. Valla, and olsun Allah, bir köpük indi yoxdur ki, mən uşaqlarıma gedim nəsə alam. Baxın, müəllim, baxın. Valla, işləyirəm də, canım çıxır, balalarım üçün işləyirəm, mən kim üçün işləyirəm? Bax, bu iki balam üçün işləyirəm də. Xala deyəndim, maaşımı alırıb, xala deyəndim, bombulu boşdur, baxın. Heç nə yoxdur. Bir dənə yağdan başqa, bir də o dərmandan başqa uşağım xəstə idi. Xəstə idi. Onu da evyəsi sağ olsun mənə 5 manat verdi. Mən getmişəm o dərmanı almışam. Qabaq ev təmizlərinə gedirdim. İndi onu da çağırmırlar karantinə görə qorxurlar. İşə də girmişəm. İşlədim də yenə bu vəziyyətdə oldu. Mənim haqqımı versin. Burada sabuncu bazarda tökmüşdülər yerə. Götürdüm, gətirdim uşaqlarıma. Evyəsi də yumurta verdi. İşirdim ondan. Paralarıma bir yumurta verdim, getdim yenə. Qayıtdım, ABD gəlmişdim, yenə getdim. Xahiş edirəm, prezidentimiz pulu bizə ayırıb, biz maaşımızı ayırıb. Bilmirəm bu məmurlar yiyirlər, bilmirəm bunlar nə edirlər, hara xərc edirlər. Mənim bağlarımın haqqın kim yiyər? Kim yiyə bilər? Boğazlarından keçə? Mən sabuncu bazarında işləyirəm. Xahiş edirəm, prezidentimizdən xahiş edirəm. Araşdırma aparsınlar, görsünlər mənim bu bağlarımın haqqın kim yiyir. Çox xahiş edirəm, mən qalmışam, kirayalarda qalıram, heç yerdən gəlirim yoxdur. Boş aliment, 90 manat alimentlə dolanıram, onunla kim ailə dolandıra bilər? Xahiş edirəm, kömək eləsinlər bizə. Çox xahiş edirəm, heç nə yoxdur, mən indi məyəndim, uşaqlarımı dolandıram. Evyəsi bax, vallahi evyəsi bayaq biraz buta pişir, gətirib uşaqlarımı yüsünlər. Uşaqları basırlar, vallahi, neyindim, maaş, neçə aydır maaş almıram. Hel yığıram qardaş, vallahi hel yığıram, bu da neçə müşub hel yığmışam ki, uşaqlarıma nəsə, özüm cəhənnəmə, özüm az da qalsam keçər, o qədər çətini çəkmişəm, o qədər çəkin uşaqlarıma görə, xahiş edirəm bacı qardaşlarımızla, xahiş edirəm böyük məmurlarda araşdırma aparsınlar, mənim maaşım, mənim haqqımı versinlər, bağlarımı haqqımı versinlər, xahiş edirəm. Helin kilosun 50 qəpiydən, hələ satmamışam, hələ yığıram, deyirəm ki, yəni bir 20-30 manat olsun ki, mən uşaqlarıma gedim bir şey alım, bir dəftərdən, bir paltardan, bir ayaqqabıları yoxdur. Süpürürdüm, ayaqqabı tapdım babama. Dedim, gətirim, gəlsin həyətdə. İşlədim də yenə mən bu vəziyyətdə oldum. Mənim maaşımı versinlər, çox xahiş edirəm. Məmurlardan çox böyük və vəzifəli insanlardan xahiş edirəm. Bu işin üstünə düşsünlər, mənim maaşımı bıraxsınlar. Neçə ayda işləyirəm, canım çıxır orada işləyirəm. Gecə gündüz zibilin içindəyəm. Uşaqlarım, mən kim üçün gedirəm? Uşaqlarım üçün gedirəm. Xahiş edirəm, mənim maaşımı bıraxsınlar, kömək edin mənə. Allaha xatir, bu məhrəmli ayından çağırıram. Mənə xahiş edirəm, kömək edin. Allaha xatir.